Şəbnəm xanım, tükənsə də sözlər, tüğyan edir qəlbimin səsi. Sanki qeybdən gəlir bu ürək cümləsi. Şəbnəm xanım, sizə sənətiniz sanki bir naxış tək. Amma adi həyatda daha da artıq alqış olardı. Çünki sizdə olan qabiliyyət qanacaq, sanki icad olunmayan bir alətlə səslənir, harada ki, kibarlıq, qürur, tərənnüm olunur. Şəbnəm xanım, ayrıca sizə qamət də, şöhrət də yaraşır, istər səhnə, istər sıradan evdar qadın. Siz öz sənətinizin sanki ən ifrat çiçəyi tək möhtəşəmsiniz. Ən ifrat çiçəyi tək möhtəşəmsiniz.